İnsanın həyatı onun tərcümeyi halıdır deyiblər. Şərəfli müəllim ömrü yaşayan elm adamlarının həyatı çox zəngin olur. İnsan məqsədə çatmaq üçün işıqlı arzuların ağuşunda min bir əziyyətlərə qatlaşır. Sonu nurlu gələcək olan əzablı yollarda nə qədər çətin olsa da məqsədinə çatmaq üçün sevinir insan. Çünki sən də öz əməllərinlə yaşadığın cəmiyyətə və ətrafına nur çiləyirsən. Gözəl insan, qabaqçıl təhsil işçisi, təcrübəli elm adamı, bütün həyatını elmə bağlayan Azərbaycan Dövlət Pedaqoji Universitetinin biologiya və onun tədrisi texnologiyası kafedrasının dosenti, pedagogika üzrə fəlsəfə doktoru Həqiqət Hacıyeva da belə şərəfli ömür yolu keçən insanlardandır. Biologiya elminə saysız töhfələr verən, müasir metodlardan istifadə edən alimimiz böyük uğurlara imza atıb. Biz də onu tanıyan sevimli kollektivi və tələbələri ilə görüşüb həm söhbət olduq. Salam, hörmətli izləyicilər. Ömür yolu verilişinin növbəti sayında xoş gördük sizləri. Verilişimizin növbəti qonağını sizə təqdim edirəm. Azərbaycanın tanınmış biolog alimi Həqiqət xanım Hacıyeva. Həqiqət xanım, xoş gördük. Necədir işlər, necə gedir? Allah sizə can sağlığı versin. Bugün gəldik sizi Pedaqoji Universitetdə. Çox gözəl sizin haqqınızda, sizin öz iş yoldaşlarınız, alimlər gözəl ürək sözlərini bizlərlə bölüşdülər. İndi isə gəlin sizin ömür yoluna bir səyahət edək. Çox sağ olun, xoş gəlmişsiniz. Bu gəliş bizə çox böyük dəyər verdi. Sizin bizə dəyər verdiyinizi göstərir. Məni kimi müəllimlər bizim universitetdə çoxdur. Mən istəyərdim ki, onların da ömür yolu işıqlandırılsın. Mənim ömür yolum Balakənd rayonunun Tülü kənd orta məktəbindən başlanıbdı. Oranı qızıl medalla bitirmişəm. Sonra Ali məktəbə gəlmişəm. Ali məktəbdə də pedagoji universitetdə biologiyadan bir imtahandan 5 alaraq, əla qiymət alaraq universitetə qəbul olmuşam. Universitetdə işlədiyim, oxuduğum dövrdə nümunəvi tələbələrdən olmuşam. Müəllimlərimdən çox şey öyrənmişəm və özüm də müəllim olaraq onların hər bir hərəkətini, davranışını izləmişəm. Ali məktəbi qurtarıb öz məktəbimizdə Tülü kənd orta məktəbində müəllimliyə başlamışam. Mən çox şanslıyam ona görə ki, ilk öncə orta təhsil məktəb müəllimlərimlə çiyin-çiyinə işləmişəm. Sonra isə ali məktəbdən aspiranturaya dəvət olunmuşam və ali məktəbdə aspiranturanı qutararaq pedaqoji elmlər namizədliyi dərəcəsini alaraq ali məktəbdə müəllimliyə başlamışam. Burada da öz müəllimlərimlə çiyin-çiyinə işləyirəm. Bu mənə çox xoşbəxtlik verir, bu mənə çox qürur verir ki, öz müəllimlərimlə işləyirəm. Universitetimizin 100 illik, 100 ildən çox bir tarixə malikdir. Yəni 103 illik tarixə malik olan Azərbaycan Dövlət Pedaqoji Universiteti neçə-neçə akademiklərin, professorların, alimlərin, müəllimlərin yetişdirilməsində xüsusi əhəmiyyətə malik olan bir ali təhsil müəssisəsidir. Universitetin əsas məqsədi yüksək ixtisaslı pedaqoji kadrların hazırlanmasıdır. Bizim hər birimiz, rektorumuz Cəfər müəllimin etimadını doğrultmaq və yüksək peşəkarlığa malik kadrlar hazırlamaqdır. Bu müəllimlər sırasında da Biologiya Tədrisi Texnologiyası kafedrasının dosenti, Biologiya və Fəlsəfə doktoru Həqiqət xanım da xüsur olu vardır. Həqiqət xanım hər bir tələbəyə ana qayğısı ilə yanaşır, öz əlindən gələn elmini, biliyini tələbələrdən əsirgəmir, daim onların qayğısına qalır və bir müəllim kadr kimi yetişdirməsində böyük rol oynayır. Mən bu yolda Həqiqət xanıma uğurlar arzulayıram, işlərində isə nailiyyətlər diləyirəm. Müəllimlik müqəddəs bir peşədir. Hər bir müəllim doğma yurdunu sevməli, hər zaman xalqın rifahı naminə işləməyi bacarmalıdır. Həqiqət müəllimə bizim kafedranın, eyni zamanda fakültənin ən dəyərli əməkdaşlarından biridir. Həqiqət müəllimə gözəl metodist, eyni zamanda gözəl bir pedaqoqdur. Hər zaman tələbələrlə səbirlə davranmağı, səbirlə işləməyi, fakültənin bütün ictimai işlərində fəal işləməyi bacaran bir insandır. Həqiqət müəlliməyə gələcək işlərində uğurlar arzu edirik və arzu edirik ki, hər zaman bugün olduğu kimi öz üzərində işləməyə davam etdirsin və hər zaman bizimlə olsun. Həqiqət xanım, necə oldu ki, siz biologiya sahəsindən başlamalı oldunuz?
belə desəm bəlkə də biraz gülməli çıxar. Mənim fənn müəllimlərimin içərisində ən zəifi biologiya müəllimim idi. Onun dərslərində biz o müəllimə həmişə mənə deyərdi ki, dərsimizi sən danış. Dərsimizi sən danış. Mən də artıq təkcə şagird yox, həm də bir müəllim kimi dərsi keçərdim və burdan da mənə biologiya həvəs oyandı. Həm də mən elə bir yerdə dünyaya gəlmişəm ki, Balakən rayonu çox təbiəti gözəl, havası gözəl, iqlimi gözəl bir gülşəsidir Azərbaycanın. Mən deyərdim ki, cənnət məkan bir gülşəsidir. O təbiət də məni ruha gətirdi və mən təbiəti öyrənmək üçün biologiya müəllimliyini seçdim. Başlayaq sizin pedaqoji universitetdə. İlk pedaqoq kimi fəaliyyətə başladığınız illərdə, yəni kimləri gördünüz, kimlərlə tanış oldunuz, professorlarla, o insanlar ki, o alimlər ki, ömür boyu siz onların yolunu davam elətdirməyə bir məqsəd kimi qoydunuz qarşınıza və maşallah sizin görün nə qədər kitablarınız, elmi əsərləriniz çap olmağa başladı. Pedaqoji universitetə qəbul olanda əvvəl çox narahat idim, çünki heç bir müəllimi, heç bir professoru tanımırdım. Sonra onlarla tanışlığım orada oldu ki, mən dərslərimi çox yüksək səviyyədə oxuyurdum və müəllimlərin tapşırıqlarını yerinə yetirirdim. Müəllimlər məndən çox razı qalırdı. Artıq elə bil ki, bir ailəyə dönmüşdük. Müəllimlər hər dəfə mənim tapşırıqları yerinə yetirdiyimi təriflədikcə mən bir daha ruhlanırdım və o müəllimlər kimi gələcəkdə müəllim olmağı arzulayırdım. Mən imtihan verəndə Pedaqoji Universitetinin rektoru Afat Qurbanov idi, akademik. Çox gözəl insan idi, çox gözəl bir pedaqoq idi. Bizi çox gözəl başa düşürdü. Bizim dekanımız isə Roza xanım idi. 22 il bu fakültədə, biologiya fakültəsində dekan işləyibdi. Çox yüksək səviyyəli tələbələrlə davranışı, kollektivlə davranışı. Mən həmişə ona həsədlə baxırdım ki, nə gözəl qadın olasan, bu cür vəzifədə olasan və bu cür kollektivi idarə eləsən. Və onlardan çox şey öyrəndim mən. Mənim öz professor müəllimlərimlə işə başladım. Bəhlul Ağayevlə, Ramiz müəllimlə, Cəmil Quliyev, Cəmil Sayılovla və başqaları ilə. Bunlar gözəl biologlar idi. İlk mənə universitetdə, qəbulda əla qiymət yazan müəllimi həmişə xatırlayıram, Allah ona rəhmət eləsin, Tofiq Rüstəmov. Tofiq Rüstəmov məndən imtihan götürəndə öz-özünə dedi ki, mən bu qıza 5 yazacağım və 5-ini də yazdı, mən həmin 5-lə də qəbul olundum. Bax, o cür insanlar, obyektiv insanlar ki, mənə rast gəldi, biliyimizi, bacarığımızı obyektiv qiymətləndirən insanlardan mən nümunə götürməyə başladım. Və istədim ki, mən də onlar kimi bir müəllim olum, gələcəyin alimi olum və s. Mən 22 ildə Əqiyyət xanımı tanıyıram və 7 ildə bir yerdə işləyirik. Düzdür, bir fakültədə işləmişik 22 il müddətində, amma 7 ildə bir kafedrada işləyirik. Mən bu müddətdə Əqiyyət xanımı həmişə işinə məsuliyyətli, vicdanlı, əqidəsi düz olan bir şəxs kimi tanımışam. İnsan peşəsini sevməli. Peşəsini sevməsən, peşəni, o peşənə mütəxəssis ola bilməsən. Həqiqət xanım da həqiqətən öz peşəsini sevən müəllimlərdəndir. Bu yaşda bu adam bugünkü gündə də işinə o qədər məsuliyyətlə yanaşır. Verilən tapşırığın öhdəsindən gəlir. Nə desəm bəli baş üstədir. Yəni mən bu qədər pozitiv nikbin demək olar ki, insanlar həqiqətən az təsadüf olunur. Həqiqət xanım tələbələrlə ünsiyyətdə, magistrantlarla ünsiyyətdə, o qədər yüksək xüsusiyyətə malikdir ha. Canla başlan, auditoriyada da, tələbələrin problemlərinin həll olunmasında da, gənc müəllimlərə həmişə kömək olub Həqiqət xanım. Kim ona nə haqda müraciət edirsə, həmişə köməyini əsirgənir. Həmişə üzərində çalışır. Mən haçan Həqiqət xanımı görürəm, stolun arxasında Həqiqət xanım nə isə oxuyur, nə isə yazır. Hətta bəzən zarafata salıb deyirəm ki, Həqiqət xanım, sizin yazdıqlarınızı planetə dolasaq, görəsən neçə dəfə dolamaq olar. Həqiqət xanıma mən işində uğurlar, müvəffəqiyyətlər arzulayıram. Və fəxr edirəm ki, mənim kafedramda Həqiqət xanım kimi alimlər var, müəllimlər var. Alim kimi alim, müəllim kimi müəllimdir. Və çox istəyərdim ki, kafedrada və Azərbaycan elmində, Azərbaycan təhsilində bu cür müəllimlər çox olsun ki,
və savadlı, məsuliyyətli gənclərin yetişməsində onların böyük rolu var. Auditoriyada bəzən onun dərslərini deneyirəm, onun dərsləri həqiqətən həmişə anışlaqla qurtarır. Çünki istədiyi nəticəyə gəlib çatır müasir təlim metodları əsasında. Hər dərsdən o hər hansı bir əlavə yeni materialla gəlir. Tələbələr daim onunla birgə o qədər yeni materiallar və vəsaitlər hazırlayırlar. Doğrudan da bu cür müəllimlərin olması böyük Azərbaycan elmi üçün böyük nailiyyətdir, böyük şərəfdir. Mən onunla fəxr edirəm ki, mənim kafedramda belə bir müəllim var. Mən həqiqət müəllimə barədə öz fikirlərimi bölüşmək istəyirəm. Deyirlər ki, adətən bağbanın, o bağban bəxtəvər, xoşbəxt olur ki, onun yetişdirdiyi bağçada gözəl güllər, meyvələr olur. Müəllimin də ən böyük sərvəti onun yetişdirdiyi tələbələrdir. Bu mənada həqiqət müəllimə xoşbəxt müəllimlik həyatı yaşayır. Mən həqiqət müəllimə ilə 35 ildən artıqdır ki, bir yerdə çalışıram. Həqiqət müəllimə ən böyük doğrudan da xoşbəxtliyi odur ki, bu dəqiqə bizim kafedrada onun yetişdirdiyi magistrlər, tələbələr onunla çiyin-çiyinə çalışır. O elə bir müəllimdir ki, özünün bu uzun illər təcrübəsindən həmişə hamımıza dayaq olur, kömək olur. İstənilən məsələlərdə hamı ona müraciət edə bilir. Çox səmimi, mehriban, dərin elmi biliyə və ən əsası çox gözəl humanist ürəyə malikdir. Və onun dəyəri bizim üçün çox böyükdür. Həqiqət müəlliməyə can sağlığı arzulayıram. İlk kitabınız nə vaxt çap olundu? Mən onu demək istəyirəm ki, orta məktəbdə, indi orta məktəblərdə qruplara bölünürlər. Uşaqlar qruplarından hazırlaşırlar ali məktəbə. Bu heç də düzgün olmayan bir şeydir. Mən orta məktəbdə bütün fənləri yüksək səviyyədə oxurdum, bütün fənləri. Bu da mənə imkan verdi ki, Azərbaycan dili ədəbiyyatını yaxşı oxumağım imkan verdi ki, mən biologiyadan, tibdən, digər ixtisaslar üzrə dərsliklər, dərs vəsaiti və yaxud məqalələr yazım. Ona görə də mən bütün tələbələrə, gələcəyin alimlərinə məsləhət bilərdim ki, bütün fənləri öyrənsinlər. Təkcə öz ixtisaslarını yox, Azərbaycan dilini, xüsusilə Azərbaycan dilini, ədəbiyyatı, riyaziyyatı, bütün fənləri bilmək lazımdır. Əgər biz gələcəyimizi quracaqsa, onda biz bütün fənlərdən bilməliyik. Bugün də tələbələri dərs deyəndə mənim o biliklərim mənim köməyimə gəlir. Çünki biologiyanın özündə elə bir məsələ var, misal var, biz onu eləməliyik. Faiz çıxartmalıyıq və s. Onu mən bilməsəm, tələbələrimə necə öyrədə bilərəm? Və yaxud digər bacarıqlardan, biz müəyyən bacarıqları bilməliyik ki, tələbələrimizə də olur. Bugün biz bazar iqtisadiyyatı şəraitində yaşayırıq. Bazar iqtisadiyyatı planlı iqtisadiyyatdan fərqlənir. Burada hər kəs bacarığına görə hansısa bir işlə məşğul olmağı seçməlidir, öz biznesini qurmalıdır, artıq gözləməli deyil, kimsə buna iş versin və bu da həmin işlə təmin olunsun və oradan pul qazansın. Hər kəs öz bacarığına, biliyinə, bacarığına əsaslanan bir sahibkar olmalıdır və buradan da həm elmi ona kömək eləyəcək, həm də bacarıqları ona kömək eləyəcək. Yetirmələrinizdən necə razısınız müasir gənclikdən? Bəli, mən çox razıyam. Çoxları narazı özlərini göstərirlər. Yaşlı nəsil adətən gənclərdən narazı danışırlar, amma mən çox razıyam. Bizim gəncliyimiz çox gözəldir. Mən onlarla dərs keçəndə, onlarla hər hansı bir tədbir keçəndə çox sevinirəm, çox şad olam və özüm də gəncləşirəm. Mənim həqiqət müəllimə ilə tanışlığım onun tələbəsi olmağından başladı. İlk növbədə həqiqət müəllimənin tələbəsi olmuşam. Hələ tələbəlik illərindən çox sevimli müəllimlərimizdən olub. Nəinki mənim qrup yoldaşlarımın. Hətta 18 illik stajım olmağına baxmayaraq, xeyli vaxt keçməyinə baxmayaraq, bugünə kimi də qrup yoldaşlarım hər dəfə yəni, həqiqət müəllimən soruşurlar.
yəni onun fəaliyyəti ilə maraqlanırlar. Yəni çox maraqlı, kreativ, yenilikçi müəllimlərdən olub. Yəni onun hər dərsi bizim üçün bir maraq idi. Yəni səbirsizliklə gözləyirdik. Yəni bilirdik ki, orada nəsə bir yeniliklər öyrənəcəyik. Güclü metodistdir. Yenilikçidir, çox kreativ düşüncəli bir metodistdir, yeniliyə çox açıqdır, yeni dərs modelləri, ümumiyyətlə, kurikulumda olan son dəyişikliklər, yəni hər bir yenilikdə biz həqiqət müəllimə dəstəkləyir. Yəni, ola bilir ki, biz hansısa bir yeni qəbul olmuş qərarlarla razılaşmaya da bilərik, amma o yenilikçi olduğundan, o kreativ düşüncəli yolunu hər an yəni dəstəkləyir bu yeni qaydalar, yeni dərs modellərlə dərsin keçirilməsində, yəni tələbələrə və müəllimlərə hər zaman dəstək olur. Biologiya və kimya fakültəsi Azərbaycan Dövlət Pedagoji Universitetinin nəzdində fəaliyyət göstərən ən böyük fakültələrdən biridir. Və fakültəmiz hər zaman özünün yüksək ixtisaslı professor müəllim heyəti ilə fərqlənmişdir və bu professor müəllim heyətinin tərkibində bizim nümunəvi müəllimlərimizdən biri də Həqiqət xanım Hacıyevadır. Həqiqət xanım Hacıyeva mən magistratura təhsili aldığım müddətdə həm mənim müəllimim, həm də mənim magistrlıq dissertasiyamın elmi rəhbəri olmuşdur. Və biz tələbələri olaraq hər zaman ondan yüksək mənəvi əxlaqi söhbətlər, yüksək bilik və etik davranışlar cəhətdən hər zaman nümunələr götürmüşük. Həqiqət xanım özünün əxlaqi mənəvi keyfiyyətləri ilə və insani davranışları ilə bütün tələbələrin ürəyini fəthələmişdir deyə bilərəm. Və bugün çox sevindirici haldır ki, tələbəsi olaraq bugün Həqiqət xanımla çin-çinə çalışıram və bugün müəllimim haqqında söz demək mənə də qismət olmuşdu. Təşəkkür edirəm. Bizim gəncliyimiz çox gözəldir. Onlar bizdən daha uzağı görürlər, bizdən daha yaxşı texnikanı bilirlər və öz sözlərini sərbəst deməyi bacarırlar. Bizim dövrümüzdə o qədər də biz sərbəst demirdik. Böyüyü gözləyirdik, kiçiyi gözləyirdik, müəllimi gözləyirdik. Amma onlar tam fikrini ifadə edirlər. Bu çox yaxşı haldır. Mən onların gələcəyini yaxşı görürəm. Abdullayeva Leyla Adil qızı. Mən magistr ikinci kurs tələbəsiyəm. Həqiqət xanım bizə bir il müddətə dərs deyib. Bu müddətdə o bizə çox nümunə olmuşdur. Həm savad baxımından, həm həyata baxış açısından o bizə çox gözəl nümunə olmuşdur. Biz onun dərsini hər dəfə çox səbirsizlə gözləyirdik. O bizə hər dərs bizə yeniliklər, hər dərsdə yeniliklərdən istifadə edirdi, müxtəlif metodlardan istifadə edirdi. Çünki Həqiqət xanım çox gözəl metodist və savadlı müəllimədir. Biz ondan həm həyat baxış açısını, həm də müxtəlif nümunələr götürmüşük. Həqiqət müəllim bizim bir il müddətində müəllimimiz olmuşdur və Həqiqət müəllim dərsin tədrisi ilə yanaşır, daim bizə yol göstərmiş və qayğımıza qalmışdır. Həqiqət müəllim səmimi, çox mehriban, gülərüz müəllimdir. Bizim dünya görüşümüzün daha da inkişaf etdirilməsində, həyata baxış açımızın dəyişdirilməsində böyük dəstək olmuşdur. Qrupda az olmağımıza baxmayaraq dərsimiz çox maraqlı keçirdi. Müxtəlif metodlardan istifadə edərək dərsin əsas məqsədinin nail olmasına səbəb olurdu. Mən çox şanslıyam ki, Həqiqət müəllim kimi bir müəllimin tələbəsi olmuşam. Həqiqət müəllimin tədris etdiyi dərsə baxaraq gələcəkdə onun kimi bir müəllim olmağı qarşıma məqsəd qoymuşam. Universitet rəhbərliyi ilə işinizi necə qurursunuz? Burada maşallah sizi çox istəyirlər. Sizi çox sevirlər fakültədə, elə universitetin özündə. Baxın, də. Müraciət eləyəndə
çok büyük memnuniyetle karşıladılar fikirlerimizi. Bakın ben neyse göre eləmirəm bu işleri. Bu benim canımdan gelir. Ben fikirləşmirəm, mənə nəsə medal veriləcək, nəsə təltif olunacaq, nəsə benim adım haralardasa çekiləcək. Bunu ben hiç vaxt düşünməmişəm. Bu benim canımdan gelirdi. Məni aspiranturaya dəvət edəndə iki nazirliğin nümayəndəsi, bir də alim gelmişti bizim rayona, bizim məktəbə, Tülü Kənd Orta Məktəbinə. Mən orada biologiya müəllimi işləyirdim. Orada benim canlı göşəm var idi. Çok büyük, bu müzeydən də büyük canlı güşəm var idi. O canlı güşədə hər cür bitki, hər cür heyvanları tapmaq olardı. Diri halda biz onlara qulluq eləyirdik. Dərs demədiyim şagirdlər də gəlirdilər orada, öz bacarıqlarını göstərirdilər, bitkilərə qulluq eləyirdilər. Yəni demək istəyirəm ki, bu işlərimi mən görəndə hətta biz həmin canlı güşə ilə deməli, o vaxtı VDNX deyirlər, sərgi, Ümum İttifaq sərgi var idi. O sərgidə biz iştirak eləmişik. Bizim məktəbin bir şagirdimlə mən iştirak eləmişik orada. O sərgimizə görə, sərgimizi orada sərgiləmişik. Və bunları mən eləməmişəm, nəsə bir medal alım, nəsə bir təltif olum. Mənim canımdan gəlir bu. Bunu da davam elətdirirəm, elətdirəcəyim də. Və mənim tələbələrim də bunu görürlər. Bəzən mənə deyirlər, ay müəllim, siz belə daha yüksək səviyyədə işi görürsünüz, amma qiymətləndirmirlər. Deyirəm, mən qiymətləndirmək üçün eləmirəm. Və tələbələrimə də həmişə aşılayıram ki, işi nəyinsə təmənnalı görməyin. Özümüz görün, dəyəri özü alınacaq. Biz elə bir yerdəyik ki, hazırda çəkilişimizi də elə sizin bu muzeydə eləyəsək. Bu muzeyin həqiqətən də, deyək ki, Azərbaycanda analoğu yoxdur. Yox. Bir qədər də sizin bu muzey haqqında danışaq. Muzeyimiz çox zəngindir. Muzeyimizin təşkilində vaxtı ilə bizim universitetin rektoru Bəhlul Ağayev, Profesor Bəhlul Ağayevin zəhməti çox böyükdür. O zooloqdur, Azərbaycan, nəinki Azərbaycanda, həm də bütün dünyada tanınmış bir zooloqlardandır və o çox yerlərə gedib, öz ekspedisiyayla, elmi işlə bağlı, onun rəhbərliyi altında bizim zoologiya müəllimlərimiz, tələbələrimiz, magistrlarımız bax bu muzeyin düzəlməsində iştirak edirlər və bunu biz kafedramız çox zəngin bir sərvət kimi qoruyub saxlayırıq. Burada dərslər keçirsiniz. Dərslər keçilir, bura orta məktəb şagirdləri gəlir, ekskursiya edirlər, baxırlar, maraqlanırlar, şəkil çəkdirirlər. Buranı biz çox bir təbii sərvət kimi, nadir zəngin, inci. Nadir incilər var burada, onları qoruyub. Siz özünüz görürsünüz mü? Hər dəfə buranın qapısı tez bağlanır ki, birdən buralara nəyisə gəlməsin, nəyisə zərər toxunmasın deyə. Qədər də kitablar haqqında. Neçə kitab müəllifisiniz? 70-dən çox kitabın çıxıbdı. Əksəriyyəti dərslik, metodik vəsait, dərs vəsaitidir. Kitablarımın məzmununa gəldikdə çox geniş məzmunludur. Yəni təkcə
biologiyanın tədrisi metodikasından deyil. Burada tibbdən də kitab var, tibbi biliklərin əsasları var. Burada həyat bilgisindən var, həyati bacarıqlara əsaslanan təhsil var. Qiymətləndirmə məsələsi var, şagirdlərin biliklərinin qiymətləndirməsi. Baxın, bu biologiyanın tədrisində tibbi hiyenik biliklərin verilməsidir şagirdlərə. Onu da demək istəyirəm ki, mənim fəlsəfə doktorluğu disertasiyam ilk dəfə olaraq Azərbaycanda biologiyanın tədrisində iqtisadi biliklərin öyrədilməsi olubdur. Bu mövzuda ilk dəfə mən işləmişəm və o mövzunu daha da genişləndirmişəm. O barədə monografiyamda çıxıb. Doktorluq işim isə biologiyanın tədrisində tibbi biliklərin öyrədilməsi olubdur. O da ilk dəfə bu tibbi biliklərin biologiyanın tədrisinə gətirilməsi ilk mənim işim olub. O da nəyə görə? Mənim həm də tibbi savadım var. Mən bir nömrəli tibb texnikumunu fərqlənmə diplomu ilə bitirmişəm və 6 il xəstəxanada işləmişəm. Amma tibb sahəsini deyil, pedagoji sahəni seçdiniz. Bəli, o tibb ilə pedagoji sahənin birləşməsi daha yüksək nəticə verir. Mən onun nəticələrini görmüşəm. Siz biologiyanın tədrisində yeni qiymətləndirmə sisteminin tətbiqi, belə-belə. Bəli, yeni qiymətləndirmə. Bir qədər də bu barədə danışaq. Deməli, bizdə biologiyadan fən kurikulumu əsasında son vaxtlar dərslərimiz keçilir. Kurikulum 3 hissədən ibarətdir. Birincisi onun məzmunudur, biologiya fənninin məzmunudur. İkincisi biologiya fənninin tədrisidir, texnologiyasıdır. Üçüncüsü isə biologiyadan bilik və bacarıqların qiymətləndirilməsidir. Bizim fən müəllimlərimiz, ümumi təhsil orta məktəb müəllimlərimiz şagirdlərin bilik və bacarığının yeni sistemlə qiymətləndirilməsində bir qədər çətinlik çəkirlər. Ona görə də mən belə qərara gəldim ki, bu barədə onlara metodik kömək edəcək bir dərs vəsaiti işləyim və burada tam obyektiv qiymətləndirmənin üsulları, imkanları, nəticələri verilib. Hal-hazırda mən qeyri-standart dərslər, biologiyadan qeyri-standart dərslər üzərində işləyirəm. Qeyri-standart dərslər çox maraqlıdır. Buna həm də səriştə əsaslı dərslər deyilər. Burada biz, necə deyilər, standart formada dərsi keçmirik. Bu mərhələlərlə, motivasiya mərhələsi, sonra gəlir izah etmə mərhələsi, araşdırma mərhələsi. Bu mərhələlərlə keçmirik. Qeyri-standart dərslər biraz da fantastik dərslərdir. Yəni, şagirdlərin necə görür bu dərsi, necə arzulayırlar bu dərsi, o formada keçilməsidir. Bu barədə bizim mən tələbələrlə dərslər ki, aparmışam, magistrlərim bu barədə işləyiblər. Deməli, biz Nizami Gəncəvi ilinə aid Nizami Gəncəvi dərsləri işləmişik. Deməli, biologiyadan olan mövzuları Nizami Gəncəvinin xəmsəsi ilə, əsərləri ilə əlaqələndirmişik. Çox gözəl bir dərslər alınıbdır. O dərsdə Nizami Gəncəvinin həm təbiətlə bağlı, həm sağlamlıqla bağlı, həm insanların davranışı ilə bağlı fikirləri verilibdir. Bu da tələbələr üçün, magistrlər üçün bir yenilikdir ki, elə bil ki, ədəbiyyatı, Azərbaycan dilini, bədii əsərləri biologiyaya gətirmişik, sintez eləmişik, yəni inteqrasiya. Eyni zamanda deyim ki, bu il ekologiya ili elan olunub. Bununla bağlı auditoriyada nələr öyrətdiniz tələbələrə, nələr nəzərdə tutulur? Yaşıl Dünya naminə həmrəylik ilidir. Bu il bizim prezidentimiz möhtərəm İlham Əliyev bunu sərəncam vermişdi. Bununla bağlı biz demək olar ki, bu il işimizin, dərslərimizi, işimizi, tədbirlərimizi bu istiqamətdə qurmuşuq. Bu yaxınlarda fakültədə böyük bir tədbir keçirdi onunla bağlı. Bir tədbirdə sülh dolu yaşıl dünya mövzusunda mən orada məruzə elədim. Biz dərslərimizin demək olar əksəriyyətini ekologiya ilə bağlayırıq. Çünki ekologiya düzəlməsə
insan həyatı məhv ola bilər. Ona görə də biz ekologiyamızı düzəltməliyik. Mən hər dərsimdə müəyyən bir vaxtda 5 dəqiqə, 10 dəqiqə ekologiyanın qorunmasından danışıram və tələbələrimiz, magistrlarımız bununla bağlı tullantılarda yeni həyat verilməsi ilə bağlı çox böyük yaradıcı işləri var onların. Məsələn, kapı kloklarımızı ləğv eləyək, tullantı parçalardan torbalar tikək. Sonra tullantı butulkalardan müxtəlif əşyalar düzəldək. Onlardan haradasa istifadə edək. Bax, bu cür aspektdə bizim tələbələrimiz çoxlu işləri var onların və onun sərgisini də düzəltmişdik. Sərgidə nümayiş elətdirmişdilər ki, çox gözəl alınmışdı. Hər şey o sərgidə nə düzəldi? Bütün eksponatlar tullantılardan idi. O tullantı qabları var. Mayonez qabıdır, sonra simetan qabıdır, qatıq qabıdır. Onlardan biz, onlardan dipçəklər düzəltmişik. Çox maraqlı. Və güllər əkilibdir onlara. Onlara bizim tələbələrimiz qulluq edirlər. Təhsildə, elmdə sizə uğurlar arzulayırıq. Daha nələri etmək istəyirsiniz? Elə fikirləriniz var ki, məsələn, onları həyata keçirməmişsiniz, amma gələcəkdə istəyirsiniz ki, həyata keçirəsiniz. Mən demək istəyirəm ki, gələcəkdə həyata keçirmək istədiyim odur ki, çox məyus oluram kitab magazinlərinə girəndə. Kitab magazinlərində rus dilində, ingilis dilində, digər dillərdə şagirdlər üçün, az yaşlılar üçün elə kitablar var ki, onların məntiqi təfəkkürü, yaradıcı təfəkkürü inkişaf eləyir. Müxtəlif tapışlıqlar var. Bu baxımdan mənim belə bir kitabım var. Həyat bilgisinin tədrisində əyləncəli oyunlar vasitəsilə fənlərarası əlaqənin yaradılması. Bax, burada da mən deməli, həmin uşaqlar üçün, yaradıcı təfəkkürün inkişafı üçün olan həm hekayələr vermişəm, crossword vermişəm, onlar həll eləsin, şeirlər vermişəm heyvanlara aid, bitkilərə aid, meyvələrə aid, çoxlu tapmacalar verirəm. Bax, bunlar bizim uşaqların, azyaşların gələcək inkişafı üçün, elmli, savadlı olması üçün çox vacibdir. Digər dillərdə belə kitablara mən rast gəlirəm. Amma bizdə bu yoxdur. Mən istərdim ki, bu sahədə olan insanlar qoşulaq bir yerə, biz də belə gözəl, nəfis kitablar nəşr edək öz uşaqlarımız, öz gələcəyimiz üçün. Sizə bütün işlərinizdə uğurlar arzulayırıq. Ən sonda arzularınız və universitet tərəfindən, universitet rəhbərliyinə öz fikirləriniz, tövsiyələriniz, nələr istəyirsiniz? Mən istəyərdim ki, universitetimiz Azərbaycanda bir nömrəli olsun, bəlkə Azərbaycanda dünyada bir nömrəli universitet olsun. Bunun üçün bütün kollektiv çalışmalıdır və mən də əlimdən nə gəlir onu eləyə bilərəm universitet üçün. Sizə can sağlığı arzulayırıq. Qaynar həyat sizinlə. Çox sağ olun, xoş gəlmişsiniz. Mən Milli TV-yə təşəkkür edirəm. Bu işlərində onlara uğurlar arzulayıram. Çox gözəl işdir. Bütün kanallara məsləhətim odur ki, elm adamlarla, yaxşı insanlardan, bilikli, bacarıqlı, gələcəyi xoşbaxt görən insanların həyat yolunu çəksinlər və bizim gənclərimizə, uşaqlarımıza o həyat yolundan nümunə göstərsinlər. Başda biz də buna görə minnətdarıq. Alacağıq, həmişə çalışırıq ki, elm adamları haqqında verilişlər hazırlayaq. Hörmətli izləyicilər, Milli TV-yə abunə olmağı unutmayın. Gələn verilişlərimizdə görüşmək ümidi ilə sağ olun.